Müəlliflə tanışlıq. Mikail Rzaquluzadə. Mikail Rzaquluzadə Azərbaycan ədəbiyyatının görkəmli nümayəndələrindən biridir. Mikail Rzaquluzadə həyata müəllim gözü ilə baxmış, uşaqların tərbiyəsi üçün öz istedad və qabiliyyətini əsirgəməmişdi. Mikail Rzaquluzadənin yaradıcılığı öz bədiliyi və tərbiyəvi əhəmiyyəti ilə diqqəti cəlb edir. Yeni nəslə tərbiyə hissləri aşılamaq, onlarda halal zəhmətə məhəbbət, elmi biliklərə həvəs oyatmaq, yaratdığı əsərlərin əsas ruhunu təşkil edir. O, yaradıcılığı boyu müxtəlif mövzulara müraciət etmişdi. Vətənin müqəddəsliyindən, onu yaraşığa mindirən uca dağların füsünkar gözəlliyindən, münbit torpaqların varından və bərəkətindən söhbət açmışdı.